Ağcabədi Regional Mədəniyyət İdarəsi, Ağdam rayon Güllücə Kənd Uşaq Musiqi Məktəbinin müəlliməsi Quliyeva Təranə, 3-cü sinif şagirdləri Elvin İbrahimov, Emin İbrahimov, ikiz qardaşlar olduqlarına görə mən onlara onlayn vasitəsilə dərs keçirəm. Salam uşaqlar. Salam əli. Nə tərsiniz? Çox sağ olun, çox sağ olun. Dərsimizə başlaya bilərikmi? Başlayaq birinci qammalardan. Qamma nəyə deyilir? Majör qamması haqqında məlumat verək. Majör qamması 2 tetrahodun 1 qolvasitəsi ilə birləşməsindən əmələ gəlir. Üzülüşü 10-10.5 ton. Bəs minor qamması haqqında? Minor qamması 10.5 tonlardadır. Minor qamasında digər qamada bağlıdır. 4 millə yuxarı və ya 3 millə aşağı ölmək lazımdır. Ay, sağ ol. Oktavalar haqqında danışaq. Oktava nəyə deyilir, Elvin? İki yenisiz arasında olan məsafəyə oktava deyilir. Oktavaları saya? 9 oktavamız var. Kontra oktava, kontra oktava, böyük oktava, kiçik oktava, birinci oktava, ikinci oktava, üçüncü oktava, dördüncü oktava, beşinci oktava. Ay, soğuk. Səsin... Oktava, yarımçıq oktavalardır. Səsin fiziki xüsusiyyəti? Səsin fiziki, necə fiziki xüsusiyyəti var? Səsin fiziki xüsusiyyəti var. Səsin yüksəkliyi, səsin ölçüsü, səsin qüvvəsi, səsin tepiri. Səsin yüksəkliyi onun zirvə bəm olmasıdır. Yəni səslər müxtəlif yüksəkliklərdə ola bilərlər. Səsin ölçüsü onun səslənmə müddətidir. Yəni səslər səslənmə etibarilə uzun və qısa ola bilər. Səsin qüvvəti onun səslənmə dərəcəsidir. Yəni o bərk və yavaş ola bilər. Hər bərk olduğu kordiv. Yavaş olduq, deyilsə ona piyano deyilir, səsin demiri onunla ayrılığıdır. Bəs ölçü nədən ötəridir? Ölçü not sətrində nədən ötəri yazılır? Not sətrində ölçü, notların sayı bildirmək üçün yazılır. Bəs açar? Notların adlarını və daimi yüzəyliklərini bildirmək üçün not sətrində əvvəldə xüsusi bir işarə yazılır ki, onda açar deyilir. Açar iki dur olur, skip qaçar və bas açar. Ən sağ olun. Çox sağ olun. Növbəti dərsimizdə görüşənə qədər.